Bir tanesi de kabağa alacağız. Bir tanesi bir tanesi de kabağa alacağız. Gel, gel, gel. Gel, gel. Gel, gel. Elhamdülillah Rabbil Alemin. Vessalatu vesselamu ala Resulillahil Emin. Habibi ilahina ve tabibi nüfusina Ebil Kasim el Mustafa Muhammed. Allahümme salli ala Muhammed ve Ali Muhammed ve ala ahli beytihi tayyibin el tahirin el mehsumin el mükerremin zimel hüccah ve giyetillah fil eradîn ruhi ve arvahul alemin liturab meqdemhi el fidâ. وَلَعْنَةُ اللّٰهِ عَلٰى اَعْدَائِهِمْ اَجْمَعِينَ مِنَ الْاَمِ اِلٰى قِيَامِ يَوْمِ الدِّينَ اَعُوذُ بِاللّٰهِ مِنَ الشَّيْطَانِ الرَّجِيمِ رَبِّ اشْرَحْ لِي صَدْرِي وَيَسِّرْ لِي اَمْرِي وَاحْلُلْ عُقْدَةً مِنْ لِسَانِي يَفْقَهُ قَوْلِي. İmam Hüseyin Aleyhisselam'ın eza meclisiydi. Biz üç birer kez gelip çattık ve bu kez gelip çatmamızın evvezi olarak da çalışarak ki, vaxtı azalaq, çünki sıxlıqdır, darısqalıqdır, çətindir vəziyyətlə də çalışacaq, onu nəzərə alın. Çünki əzadarlıq və ihsan olacaq, vaxtı çox almaq istəmirəm. Allah Quranda yaradılış haqqında bir neçə yerdə danışır, yaradılışın səbəbi haqqında. Çox, belə deyək, həyati bir sualdır bu. Həll edici bir sual insan üçün. Ki yaradılmağında məqsəd nədir? Çox vacib, həll edici bir sualdır və bu sualın cavabından hər şey asılıdır insan üçün. Ümumiyyətlə, insan haqqında saatlərlə danışmaq yox, bəlkə də günlərlə danışmaq olar. İnsan haqqında çox müxtəlif nəzəriyyələr irəli sürülüb. İnsana hərə bir cür tərif verib. Mən o məktəblərin təriflərini deyə bilmərəm vaxtdır. Gedər, münasib də deyil. Əllamə Məhəmməd Təqi Cəfərinin Məhcub Bəlağanın təfsiri kitabının müqəddiməsində mən görmüşdüm ki, yüz neçəyə qədər insanın tərifi haqqında fikir yazır ki, insanı belə tərif edir, hərəsi bir məktəblərin insana baxışı haqqında yüzdən artıq idi, rəqəm dəqiqəndə deyil, ondan sonra yazır ki, bundan artıq da dünyada nəzəriyyə yox. Yəni, yüzlərlə fikir var insan kimdir. İnsan kimdir sualına cavab tapdıqdan sonra insan niyə yaşayır sualı gəlir. İkinci sual birincidən asılıdır. İnsanın tərifini düz verməsən, yaşayışının fəlsəfəsində bilə bilməzsən. Yəni, insanın tərifə bəlkə düz verilsin. Mən insanın tərifi ilə işim yoxdur. Burada oturanlar insanın kim olduğunu az çox başa düşən insanlardır ki, bu yoldadılar. Allah Quranda bu insanın nə üçün yarandığını bildirir, neçə ayədə bildirir. Birinin barəsində danışmaq istəyirəm, buyurur, Əl-ləzi xələqəl məvtə vəl-həyə liyavlivəkum eyyukum əhsənu amələ. Allah o kəsdir ki, ölüm və həyatı yarattı, nə üçün ki, liyavlivəkum, imtihana çəksin, görsün, sizlərdən hansınız daha gözəl əməl sahibisiniz. Yəni, insan niyə yaşayır, yaşayışın, həyatın adı nədir? Həyatın adı imtihandır. İnsan mövcuddursa imtihan olunmaqdadır, hər an imtihandadır. Hər an insan imtihan olunur. Yaşamağın məqsədi, məramı imtihandan ibarətdir. Bir nəfər dua elədi ki, ilahi, məni imtihana çəkmə, Həzrətlər Aleyhisselam dedi ki, özü ölüm arzuladım. Bu düz dua deyil. İmtihana çəkmə, yəni mən yaşamayım. Çünki insan dirilsə imtihan olunacaq. İmtihan yalnız bəla demək deyil. Başımıza gələn hər xırda, kiçik və böyük hadisə bizim üçün bir imtihandır. İnsanlar müxtəlif vasitələrlə imtihana çəkilir. Yəni, gözünü səhər açırsan imtihandır. İmtihanla gün başlayır. Azan verilir, namaza durur,
kalkıp kılacaksa ne yok? Mübarize başlayır. Cüm mübarizeden başlayır. Ve insan nefsini ayağının altına koyur, kalkır ibadet edilir. İşte bir pille insanlıkta yükseldi. Yattısa bir pille başka canlılara yakınlaşır. Yani bu tehkir mənasında değil. İnsanın iki yönü var. Bir yönde başka canlılarla şerişliği, mesela bunlar da yiyir, insan da yiyir. Nesil artırır, bu da artırır. Bu biyoloji bakımından insan başka canlılarla şerişti. İnsanın insanlık hissesi var, o da ruhu insanın. Bu mübarizede ne zaman nefse gelip çalışsan birbiriyle insanlığa yakınlaşırsan. Ne zaman mağlup olursan birbiriyle inirsen aşağıya. Hayat bundan ibarettir yani. Hayat bundan ibarettir. Ve neticede de bir gün hara kalkıp hara emmeğin karşılığı olarak ceza ve mükafata layık görürsün. Deyim, cennet ne demeli? Yani sen busan, cehennemde yani sen busan. Cehennem mənəvi vəziyyətimizin karşılığıdır. Cehennem yani senin ruhun cehennemdir. Cehennem insanı kenardan yandırmır, içten yandırır. Yani özün için belə bir dünya yaratmışsan, belə bir qəlb yaratmışsan ki, o seni içten yandırır. Gün səhərdən başlayır imtihanla, akşam yatana kadar imtihandasın. Her bir hadisə. Biri gəlib səni hazırlandırır, qəzəbləndirir. Bil ki, Allah bunun arkasındadır. Bir yerde oturmuşsan, biri sənə tərif deyir, Allah yoxdur, görsün. Her tərif sən özündən çıxardır, yoksa yok. Üzvə gülürlər bir imtihandır. Qeybəti edirlər başka bir imtihandır. Evdə qəzəbləndirirlər bir imtihandır. Her an, her dəqiqə, her hadisəyə imtihan eynəyinə, imtihan baxışıyla baxmalıdır insan. Hadisələrin özünə yox, arxasında dayanana diqqət edəməlidir. Ki bu hadisə mənim başıma niyə gəldi, nə istəyir? Biz insanların mütləq əksəriyyəti hadisələrin içində yaşayırıq. Böyük insanlar hadisələri yuxarıdan aşağı baxır. İnsan nə qədər kiçikdirsə, bir o qədər hadisələr böyüyür insandır. İnsanın ruhu kiçikdirsə, hadisə böyüyür. Başımıza gələn hadisələr. İnsan özü böyüdüyücə hadisələr kiçilir, yuxarıdan yerə baxır. Hadisələr özü ikinci, üçüncü dərəcəli şeylərdir. Əsas məsələ hadisələrin müqabilində hansı mövqeyi tutacaq, imtihan buna deyirlər. Və müxtəlif vasitələrdən Allah imtihan edir. Hər əni bir cür. Və bunu da deyim, başımıza gələn hadisələrin də içimizlə əlaqəsi var. Məsələn, biri bir şeylə imtihan olunur, çünki orada zəifliyi var. Deyirlər, özü tanımaq istəyirsənsə, gündəlik başına gələn hadisələrə bax. Bil ki, Allah hadisələr dilindən sənin kimliyi sənə tanıtdırır. Ki, sən filan yerdə boşluğun var. Qəzəbli adamı qəzəb imtihanına çəkir. Pulgir adamı mal imtihanına çəkir. Hər anı bir cür. O başımıza gələn hadisələrin içimizlə birbaşa əlaqəsi var. Bu əlaqə danılmaz bir əlaqədir. Hər anı üzdür sınava çəkir. Peyğəmbərlərdən başla bugünə qədər. Bugün burada oturanlar, hər biri bir imtihan məqamında. Mən danışıram, imtihan oluram. 100 dənə məsələ ilə hal-hazırda imtihan deyəm. Bu danışdığım nə üçün danışıram, hansı niyyətdə danışıram, münasib söz danışıram, lazım olanı danışıram. Suallar qoysa o qədər hansı imtihandır. Dinleyenler de eləcəm. Bura gəlməyəbilərdilər, gəldilər. Hansı işlərini təxirə salıb gəldilər. Hər bir an belədir. Və əsas olanı hadisə deyil. Əsas olanı hadisə müqabilində tutduğun mövqeydir. Qəribə məntiq qoyur. Deyəsən, Fəzr surəsində Allah bu məntiq qoyur ki, insan belə bir varlıqdır. Ki, ona bir nimet veren kimi məğrur olur, deyir Allah mənə əzizlə bilir. Ondan bir şey alan kimi deyir, niyə Allah belələdi, mənə təhkir elədi. Kəlla, xeyr belə deyil, axırda deyil. Bəlla tutumun əliyyəti, o yetimə əzizləmir, nəyə demək istəyir? Deyir, sərvətin gəlib getməyinə baxma, gəlməyinə hansı vəzifə gətirir, getməyinə hansı vəzifə gətirir. Diqqətin bunda olsun. Diqqətin özündə olsun ki, neyin əməliyəm. Nə gəlib, nə gedirə baxma. Sərvət gəlibsə, müqabilində vəzifə gətirir.
o vəzifəni tapa bilsin imtihandan çıxdım. Bu gəlib gedən boş şeydir. Eşitmiş bu hədisi. Bir neymətdən çox şükürünə sevin. Neymət gəldi gələrdi, şükür qalacaq. Biz isə əksinə, biz əlimizə pul gələn günü keyfimiz kökdür. Gedən gün qanımız qarır. Bizim üçün hadisə önəmlidir. Amma yox, o əlimə gələndə birinci sual budur ki, mən bundan necə davranmalıyam? Şükürünü yerinə yetirdim, yəni lazım olan istiqamətə yönəltdimsə, pul xərcləndi, yerində bu şükür qaldı. Eləmədimsə, o əlavə bir yükdür, qiyamətdə soruşacaqlar ondan. Hər bir insan Allah imtahana çəkir. Peyğəmbərlərindən danışır, Həzrəti Əyyub. Deyir, onun növ-mərv bəlalarla imtahana çəkdi, axırda bulur ki, o vəcədna, o sabirə. Onu şu səbir eləyən gördüm. Nə mələb, nə gözəl bəndir. Axırda qiymət alır Allah. Hər şeyini Allah alır əlindən, hər şeyini alır bir-bir özə, tədricən. Əyyub şükür edir, Əyyub şükür edir. Nə qədər neymətlər vermişdirsə, hamısını alır əlindən. Canı da xəstədir, övladları ölüb, hər şey əlindən çıxır. Axırda demir, ilahi, qaytardılar mənə. Mən məcidə danışmışam, ədəbli bir dənə dua edir. İlmin neyməz sən yəndur, və əndə ərhamdurrahim. Və gözəl dua edir. Deyir, ilahi, mənə çətinlik üz verir. Sən isə rəhmlərin rəhmlisisin. Və demir, bunu elə, onu elə. Allaha deyir ki, özüm görürsən vəziyyətimi, nə məsləhət edirsən? Məcəd, namun sabirəm, onu səbir eləyən gördü. Nəhməl əb, nə gözəl bəndir, dinlər o əvvab. O həqiqətən tez Allaha tərəf dönən, Allaha diqqəti Allahda olan bir bəndir. Allah imtihan edir peyğəmbərlərini, quyunun dibinə atdırır, orada bir dərs alır. Deyir, kimlərə güvənmişdim qardaşlarına, onlar quyuya atır mənim. İndi baxıram Rəbbimdən başqa keçirəsinə. Qardaşlarıma sövkənmişdim, fəxr eləmişdim ki, gör, neçə qardaşım var, Allah qardaşlarımın əlimə quyuyadır. Quyunun dibində Allaha təvəkkül edir, oradan çıxır. Əziz olur, bir imtihana çəkilir. Quyuya düşür, bir imtihana çəkilir. Heç bir əhəmiyyət yoxdur, heç bir fərqi yoxdur. İnsan mömin üçün, belə deyək, zirvədə deyansın maddi baxımdan, fəqirlik dostumlar önəmlidir, önəmli olan imtihandır, o imtihandan çıxmaq. Zindanda olanda bir məni yadına sal, Yusuf Aleyhisselam deyir. Bir zindandan çıxır, deyir, məni Şahın yadına sal, deyir, mən burada günahsız qalmışım. Deyir, o gedən kimi Cəbrail nazir olub, deyir, Yusuf mənə Allah göndərir. Sən mən neçə dənə söz soruşmalıyam. Sən mən neçə dənə söz soruşmalıyam. Quyudan sənə kim necə duyur? Əvvəl deyir, at ola səni kim sevdir? Filan kişiyə kimi elə, deyir Allah. Quyunun dibində edin, kimsəni çıxardı, deyir Allah. Filan şeyi sənə kim verdi, deyir Allah. Bəs niyə Allahı qoyub kiməsə diqqət edir? Təbii ki, Yusuf deyəndə günah eləməmişdir. Amma o böyük bəndələri ilə hesabı da başqadır. Deyir, bu sözün cəzası olaraq 7 ildə zindana artırdın qalacaqsın, deyir. Ta tərbiyələnəsən, bax, düzdür sən, mən istəyən bəndəsən. Amma o təkamülün zirvəsinə çıxardın, o imtihanlardan çıxardın. İzibtələ İbrahimə Rabbuhu bir kəlimat. İbrahim Peyğəmbərlər. Allah İbrahimi müxtəlif hadisələrlə imtihan elədi və ətəmməhun imtihanlardan çıxdı. Allah onu imtihana çəkdi, imtihanlardan çıxdı. Qalə, imni, cahili kəlim, nasi imamı. Sən imamlıq rütbəsinə ucaldın. O da atdıq, biz Allahın adını dedin, o da daxil. Övladı dedi, apar azdır səhrada, tərəddüd eləmədi. Övladı qurban kəstirdi, tərəddüd eləmədi. Bütün bu sınaqlardan çıxdın və indi imanın ölkəsinə uzaldın. Allah hər birimizi imtihan edir, hər birimizi sınağa çəkir. İmtihanda yox, onu yaddan çıxartmıyor. Və həyatın marağı gözəlliyi bundan ki, bu imtihanlara imtihan gözü ilə baxasın. O sınavlardan üzü ax çıxasan, Allahı yadında saxlayasan, Allahı unutmayasan.
Allah imtihanlarla özünü bizim yanımıza salır. Ve Cəbrəm Kərbəla hadisəsinə bəşər tarixində ən böyük imtihan Kərbəla hadisəsidir. Kərbəla hadisəsi kimin kim olduğunu həm özünə, həm dünyaya aşkar edir. Çoxları din libasına bürünmüşdür. Zikirlə, məsibdə, ibadətlə gün keçirdirdi. İmam Hüseyin dedi, diyanın indi göstərəcəm. Bir dənə imtihan yaratdı ki, hamının üzündə olan örtüyü də çəkə bildi. Hamının kimliyi üzə çıxdı. İmam Hüseyini əlində belə deyək, təsbih tutan mahsin dinləndi, söylə, namaz qılan, ibadət edən, Quran oxuyanlar idi. Bunu yaddan çıxardı. Bunu heç vaxt yaddan çıxardı. İmam Hüseyinin qarşısında dayanan qoşun ibadət edənlərdən ibarət. Bugün Aranın bir sözümlə oxudum, deyir ki, yadınızdan çıxartın ki, Kərbəla hadisədən əldə olunan bəsirətdən danışır. Yadınızdan çıxartın ki, Kərbəlada İmam Hüseynin başını kəsən kişinin ki, adı gələndə lənəti o adın yanındadır da, tam onu tanıyır alçaqlığına görə. Yaddan çıxartın ki, həmin o Şimir Siffin döyüşündə əlinin yolunda vuruşub yaralanmışdır. Yaddan çıxartın. Heç o şücaəti biz hələ bəşədə din yolunda göstərmişdir, o göstərmişdir. O haqqın yolunda bir gün vuruşurdu, yaralanmışdı, xeymələrə gətirdilər, az qaldı şəhid olsun. Ölçüydü onda şəhid bəşədə sayılardı, az qaldı. Oradan gəldi, hara düşdü, hara indi. Hadisə çıxartdı İmam Hüseyin, bir dənə hadisə yarattı, o hadisə ilə kimin kim olduğunu üzə çıxartdı. Özü də deyirdi ki, ənnas əmidud dünya, insanlar dünyanın quludur. Və din la'iqun alə əlsinə deyil, din dildə yazır, din dildə danışılır. Otururlar, hədis danışırlar, ayə danışırlar, amma dinlə o vaxt yaxşıdırlar ki, din hesabına yaxşıdırlar. Din bunlara hörmət verir, din bunlara minbər verir, din bunlara izzət verir, pul verir, ruzu verir. Bu vaxtı dindar da hanım. Amma idamın xüsubil bəla, belə ki, bəla gəldi, qəlb ətləri yanıyor. Görərsən ki, az adam qaldı ortada. İmtihan gələn vaxt, görürsən, meydanda azadan qaldı. Ehsan süfrəsində olanlar, Kərbəla səhrəsində yox olacaq. Elə dindarlıq ki, gönlün necə istəyirilirdiyim, onu eləməyə sandım. Allah sınağa çəkir Kərbəla hadisəsi vasitəsində. Mən deyərəm ki, bəşər tarixində ən böyük imtihan Kərbəla hadisəsi və ələkdən keçdi insanlar. Mən ədə bunu deyib yadımdan çıxmamış ki, hədisdə var, axir əz zamanda belə ələk olacaq. Yəni bu, ələk məqsəd deyil ki, məsələn, Kərbəla kimi bir mübarizə olacaq. Yox, bir axir əz zamanda ələkdən keçiriləcək söz, pislər yaxşı-yaxşılar üçün olacaq. Ona görə küçədə məsələn, görürük, bir adam günahkardır, şərab içir, günah edir, bilmək olmaz onun axırını olacaq. Və bu gün mən burada oturup danışıram, bilmək olmaz mənim axırını olacaq. Və tələsməyək, qərar verməyək, axırı gözləyək, axırda bəl olacaq. Kim kim idi, buyurur ki, ələkdən insanlar keçəcəklər. İmam Hüseyin Kərbəlada bu ələyi yaraddı. Və bu imtihanların müqabilində düz olan insanların kim olduğunu göstərdi. Ki, insan imtihandan üzü ax çıxanda, ara gedir, çıxır, elə bir zirvədir ki, göz qamaşdıran bir zirvədir. O Kərbəla şəhidləri insana, belə deyək, xəcalət yaradır insan içində ki, mən kiməm bunlar ki? Zirvədə olan insanlar bir anda da azınlığın olab dibinə düşən insanlar. Amma ikisi də namaz qılandı bu yaddan sonra. Özlə ki, Əliyən Vəliyullah bir namaz qılandı ki, bunu da yapmaz. Demişəm sizə, baş əlində gedir İmam Hüseynin başı, nizədə. Yanındakı dedi ki, namazı, bunu saxla gedir namazın əvvəl vaxtıdır, namazın vaxtı keçməsindir. Bu, həqiqətən də Kərbəlada çox qardaşları var. Bəsirətsiz namaz, şuursuz ibadət insanı hara çatdırar. O Kərbəlada görür. Ürəyə gələk düzəldəsən, vaxtında islah eləyəsən.
Allah'tan kömək istəyəsən. Adam pis adam olar, amma bilə ki, mən pisəm, güzəl məliyəm. Bunu bilsə yaxşı. Allah'tan bəlkə çox şövqlə Allah'tan istəyək ki, ilah, mənim xəstəliklərimdən xəbərdarsan özünü islah edir. Bir gün bu xəstəlik mənim haqqa qarşı qoymasın. Adam şahidi olur ki, görürsən, insanlar bu xəstəlik səbəbindən haqqa qarşı danışmağa vadar olurlar, məcbur olurlar. Bu qəlb təmizlənməsə, insanı rəzilliyə sürüşləyir. İbadət eləyə-eləyə cəhənnəmə gedir. Kimin ömrünün axırında deyir ki, ümidim bir dənə Murad Hüseyni öldürmüşəm, ona görə Allah məni bağışlayır. Vallahi onun tarixdə bir Əlinin dostu olan bir adam bir gün gəlib Hüseynə düşmən ola, özür ki, bununla da fəxt edir, deyir ki, Allahın yanına bu ümidlə gedirəm. Bizi də bir müqadır tarixdə, vallahi qiyamətə sən qalamayır. Özümüzdən deyirək bədgüman olar, deyim, ömür özündən bədgüman olar, başqasından yox. Biz əksinə edirik, birinlər baxırıq, bir o niyə, on elədir, filan şey niyə edir, amma özümüzü öləmişik ki, biz elə yaxşı insan. Həmişə insan öz nəfsindən bədgüman olar. Özünə heç sual verər ki, niyə belə qədim, niyə belə danışdım, niyə belə dedim? Təfriş edir insan özünü. Zəlalətə düşən insanlar bu yandan da vilayət vasitəsilə. Onların üçün fəziləti nədir? Niyə o imtihanlardan çıxdılar? İmam Hüseyindən bərk yapışdılar. İmam Hüseyindən bərk tutdular. İmam Hüseyin də buna tərəf gələn dinlər Hüseyin misbadır. Bu da əsəfinətin. Fitnə, fəsad, imtihanlar vaxtında çalışın İmam Hüseynərdən verməyəsiniz. Bunu özünə deyəm. Bir kiçik qardaşınız kimi deyəm. Hər gün İmam Hüseynə nəzər deyəm. Bu qoymayacaq insan xarab olsun. İmam Hüseyn əleyhissalam nicat gəmisidir. Özü günahkarlara tərəf gəlir. Görsünüz mü, hər cəmi gəlib bizi necə yığıb bura. Başqa vaxtı, valla yığmaq olmuş. 20 ildir mən minbərdən danışıram. Bunu mənim təcrübəmə inanın deyəm. Mən iş belə gətirib 18 yaşımla. Allah bizim boynumuza bu yükü qoyub və təcrübə deyiləmişik çox şey. Başqa gün bu məclisi qoyub, bu qədədən buraya yıqanməz. Kim gəlir gəlsin, yıqanməz. Bu İmam Hüseynə Allahın verdiyi kəramət. Bu qəribə bir şeydir. Bunu heç cür mən özümə izah edə bilmərəm, maddi qanunlar. Bu qəribə qeyblə, Allahla bağlı. Allah İmam Hüseyn vasitəsilə çəkir gətirir insanları. İmam Hüseynin gördüyü şey siz görə bilmir. Düzdür Peyğəmbər İmam Hüseynin üstündür. Buna şək şübhə olmasın heç kəsdə. Amma İmam Hüseyn əleyhissalama Allah bu neyməti verir. Bunu mən də izah eləmək istəmirəm. Vaxt uzalmaq istəmirəm. Niyə görə? İmam Hüseyn əleyhissalamın hərəkatına Allah bu cazibəni verir ki, çəkib gətirir. Adamlar şövqlə gedir. İl ərzində Allah yolunda xərcləmədiyini məhərrəmdə xərcləyir. İl ərzində eləmədiyi, tapmadığı halların məclislərində olur. İmam Hüseyn çox çalışdı ki, buna nail olsun. Nə üçün? Çünki sizləri gətirsin məclisinə, təmizləsin, yola salsın. İmam Hüseyn işi bu. Qiyamətə qədər günahkarları çağırsın, təmizləsin, yola salsın. Nə qədər insan təmizlənir məclislərdə, onu qiyamətdə biləcək. Allah qoysa orada görüşəcək, orada tanıyacaq, bir alim idi, cilt-cilt kitab yazmışdı İmam Hüseyn haqqında. İmam Hüseynin barəsində, məsələn, deyərsən, hərəmin bir hissəsi var. Deyərsən, filan adam filan sahədə mütəxəssisdir. Bu da Hüseyn Şunası bir dünyada. Adını unutmuşam mən onu. Deyir, o neçə cilt kitab yazmışdı, İmam Hüseynə aşıq idi, təkcə elmi zəhətdən yox, mənəvi də yüksək məqama sahib idi. O bir dünyasını dəyişəndən sonra. Bir başqa alim deyir, mən onu yatdım, yuxuda gördüm, dedim, oradan mənə danışdı, dedim, mənim zazəm yoxdur, sən də başa düşə bilməzsən buradan. Dedim, yaxşı, bir söz dinəm, dedim, bir dənə sənə söz deyim ki, mən bura gələndən sonra bildim Hüseyin ki, orada mən heç də tanımamışam İmam Hüseyin. İtiraf edək ki, biz İmam Hüseyini tanımamışam. Deyim, mən bura gəldim, gördüm İmam Hüseyin ki, onu gəlib görəsən, ora gedib görəsən ki, bunlar kimlər idi. Bunlar haqqında bəzi söz var, cəhəm danışmağa qorxurlar məqama. Bunlar çox ali məqamda olan insanlar. İnşallah orada onların cəmalını müşahidə eləməyə Allah bizə qismət eləsə, orada bizə çox sevməcək ki, nə yaxşı ki, biz ağanı tanımışıq. Demirəm, tam tanımışıq, amma indi hərəmiz bir özümüz,
öz mərifətli zədər dərk eləmişdir. Onlar İmam Hüseyindən bərk yapışdılar və yol tapmışdılar o insanlar. İmam Hüseyin əllərindən tutdu, çıxartdı onları nicat sahilindən. Onlar xoşbaxt oldular, əbədiyyət kazandılar, saadətə çatdılar. Ən xoşbəxt insanlardır o insanlar. Biri-birindən gözəl insanlar. Biri-birindən gözəl insanlar. Hamısının da birləşdiyi bir dənə dəyər var, o da İmam Hüseyin Əleyhisselam. İmam Hüseyin Əleyhisselam, mən bunu neçə dəfə demişəm, deyim sözümü yavaş-yavaş şeyçünlaşdıracaq. İmam Hüseyin Kərbəlasını bir döyüş təsəvvür eləmiyor. İmam Hüseyin bir çadır şəhərciyi qurdu Kərbəlada. Dünyaya nümunə təqdim elədi ki, Müsəlman cəmiyyəti necə olar? Onun böyüyünü İmam zaman görəcək. Onun kiçik modelini Kərbəlada yaradı. Bir imam başına pərvanə kimi dolanan insanlar, dünya bunun peşəsidir. Bugün hələ 21-ci əsrdə insan haqlarından danışırlar. Amma o insanlar bu əsrdə öz haqlarından, ən ibtidai haqq olan yaşam haqlarından, yaşamaq hüququndan imamlarının yolunda keçdilər. O insanlar mütləq həqiqətə öz haqlarını qurban verən insanlar. Hələ dünya Kərbəla şəhidlərinin məntiqini anlayanda nizad tapacaq. Hələ bizim başa düşmək. Vallahi, bu məntiq dünyaya yayılsa, tanınsa, insanlar nicad tapacaqlar. Doğrudan da pərvanə kimi İmam Hüseynin başına dolanırdı və İllər xanım Zeynəb Aşura gecəsi onların vəfalılığını görəndə güldü. İmam Hüseyin ağa soruşdu ki, bax, sən indiyəcən üzündə tərəssüm görməmişdin. Dünyanın səbəbi nədir? Bir sahabələrinin vəfalılığı mənə şad elədi ürəkdə. Bəlkə də deyirlər Həzrəti Zeynəb, onda üzün Mədiniyə tərəfdə olanırdı, anasına tərəf ki, ana ya Zəhra, ana ya Fatimə, gəl gör, necə imam başına dolanan sahabələr var. Həzrət Zəhra inirdi, gedirdi Həzrət Həmzənin qəbrinə, hər həftədə bir dəfə. Orada ağrıydı, mənası vardı, rəmzi mənası var. Yəni, hanı Həmzələr? Həmzə sevgili şöhədə idi İmam Hüseynə qədər. Gedirdi onun qəbrində otururdu, ağlamağı ilə nə etmək istəyirdi, hamız Həmzə kimi adam qalxa əlinin altını müdafiə eləyir. Amma Zeynəb yüzlərlə Həmzə gördü ki, İmam Hüseynin başına dolanırlar. Və axır vəsiyyətləri, Həbib ibn-i Məzahir gəlir Müslümin başının üstünə, Müslüm ibn-i Olsəcə, zahid və abid bir insan idi. İbadətdə tanınmış bir şəxsidir. Onu yerə salanda, bir Müslümin başına dostu Həbib ibn-i Məzahir gəlir, Kərbəlanın qoca qəhrəmanlarından biridir, hər ikisi Həbib yaşlı insandır. Gəlib yanır onun başının üstündə, deyir ki, az qalıb mənim dövrümə, ağa mənə də şəhidli müjdəsi verib. Necə deyim vəsiyyət elə? Amma hər halda, bəlkə bir sözüm qalıb rəyimdə. Bilsəm ki, səndən sonra öldürülməyəcəm, qalacam, deyərdim, dinən vəsiyyətlərim yerinə edirim. Amma mənim dövrüm az qalıb, mən də gəlirəm sənin və Peyğəmbərin yanına. Amma son sözüm, birdən rəyimdə nə söz varsa onu dinən, deyir, gözü ilə işarə elədi ki, nə sözüm olacaq. Ağaya işarə elədi, İmam Hüseyin ağa da diyanıb baxır. İşarə elədi gözü ilə ki, nə qədər qısa bədənimdə can var, o ağaya ziyan dəyəməsin. Mənim sənə son sözüm. Yoxsa üzrün olmayacaq qiyamət. Bu məntiqlə insanlar yaşayır. Nə qədər can var bədənimdə, İmam Hüseyin ağaya ziyan dəyməsin. İmam Hüseyin ağaya ziyan toxunmasın. Necə qorudular? Axır damla qanlarına qədər canlarını canlı sipər elədilər İmam Hüseyinin qabağında. Bu imtihandan üzü açıqan insanlar, o zirvəyə uzalan insanlar. Onlardan biri də xanım Zeynəbdir. Həzrəti Zeynəb, bu günlər ağır günlərdir xanım Zeynəb, salamullahi aleyhə. Həzrəti Zeynəbin çətin günləri. Aşura gecəsi çox qəmlənir. Aşura gecəsi İmam Hüseyin ağa şeir oxuyur, Həzrəti İmam Səccad aleyhissalam danışır. Deyir ki, biz, mən xeymədə uzanmışdım, bibim Zeynəb mənə qulluq edirdi. Mənə qulluq edirdi, birdən gördüm, qonşu çadırda da con silahları itirirdi. Ağa gəldi ona baş çəkdi, bir onun başının üstündə birdən gördü, şeir oxuyur mamısı. Ey dəhr, ey fələk, sən necə vəfasızsan, bir-bir dostları alırsan. Şeir oxudu, ərəbcəsi də var tarixdə İmam Hüseyin ağanın o şeirini. Mən bir nezirə qədər demişəm, əzbər yazımdadır. O şeiri deyir, İmam Səccad Əleyhisselam deyir ki, şeirdən bəlli olur ki, ölüm sözləri danışır.
Deyir ki, hər məni boğdu, ağlamağım gəlir, özümü sıxmışam. Büyüm Zeynəb də başımın üstündə, onu da ağlamağı gəlir. İkimizin də halımız qarışıb, özümüzü gözləyirik. Birdən deyir, büyüm dözmədi, ağladı. Fəryad elədi və qaçdı qonşu xeyməyə, gəldi İmam Hüseyinə. İmam Hüseyin Əleyhisselamın yanına gəldi, deyir ki, kaş dünya viran olaydı, Zeynəb bu sözləri işitməsin. Dedi, bazı ehtiyatı olsun şeytan səni yoldan çıxartırsın. Hamı ölməlidir. Peyğəmbər bunlardan köçdü. Əli, Fatimə, Həsən. Bunlar hamısı getdi, mən də getməliyəm. Bunlar məndən daha yaxşıydılar. Həzərin Zeynəb dedi, düzdür qardaş, amma bunların bir nitrəndə digər ilə ürəyimi unudururdum. Səndən başqa da heç kəsim yoxdur. Mən heç kəsim yoxdur. Deyir, ağladı özündən ki, Hüseyin uzağında. İmam Hüseyin gözləyir. Amma Həzrəti Zeynəb əzəmətini biraz da artırır Kərbəla hadisəsindən sonra. Çünki imtihandan uzaq çıxır. Həmin o xanım gəlir Kufədə bir dənə çıxış edir ki, insanların halını dəyişdirir. Ah, susuz, əsir olan hər şeyini əldən vermiş bir xanım təsəvvürünü və 100 minlik bayram eləyən şəhər. Bilən deyir, kəzaların üstünə qalxmağı ilə nəfəslər donur. Danışır və Kufənin abı havasını dəyişir. Gəlir, daxil olur İbn-i Ziyadın məclisinə. Deyir ki, axır deyir, Allaha çox şükür İbn-i Ziyad deyir ki, yalancı oğlu yalancını rüsva elədi, İmam Hüseyin çıxdı nazım olur. Yalancı oğlu yalancını rüsva elədi və Əmir Əl-Ömrünü Yezdi qalib elədi. İstəyir Zeynəbə, indi dil yarası vursun, ürəyinə bir dənə də dar çəksin. Baxır deyir, İmnəma yəfdə zibül fasir və yək zibül facir və humu qeyruna səkilət ki, umu ki, yəvnə mərcana. Deyir ki, fasik rüsva olar, günahkar yalan danışar və bu biz deyilik. Anam matəmində ağlasın, ay mərcan əmrəm. Bu sözü eşidəndə deyir, elə nərə çəkir, deyir, necə gördüm Kərbəlanı, necə gördüm Kərbəlada başa gələnləri, xanım baxır, deyir, mənə rəyitü illa cəmilə, gözəllikdən başqa istəyirlər. Bir-birindən gözəl səhnələr gördüm Kərbəlada. Kərbəlada Allah yolunda qurbanlar gördüm. Allah yolunda öz qanında boyanmış şəhid cənazələr gördüm. Ona görə də deyir, Əli Əkbər şəhid olanda İmam Hüseyin xeymədən çıxır, ayağı tutulur, gedə bilmir. Məsafə də xeyli var xeymədən qətlicənə tərəf Kərbəlaya gedənlər görür. İmam Hüseyin gəlib qardaşın və balasının başının üstündə satanızan, görür, bacısı Zeynəb özünü salıb Əli Əkbərin bədənin üstündə. Amma həmin xanım Zeynəbin öz balalarının cənazəsini gətirirlər. Deyirlər, Zeynəb, oğlunun cənazəsini gəlindir, bir başına aşağı salıb, bir hamd olsun Allaha, xeymədən sonra çıxaram, Hüseyin qəzabiyyə çəkir. Belə bir mənəvi əzəmət olan bir xan. Belə bir mənəvi ruhiyyə malik olan bir xan. Və bir hər şeyini qurban verir və yazılmaq tarixdə ki, xəstəliyə tutuldu ağlanmaqdan. O qədər qəmi içində çəkir ki, xəstəlik tapdı və ağlaya da bilmir. Belə hey baxır bir yerə, rəyinə o qədər dar çəkilmişdir. Amma axır anlarını deyim ki, Həzrəti Zeynəb dünyasını dəyişdi, ölən insanların əli yanına düşür. Amma Zeynəb fərqli canlıdır. Həzrəti Zeynəbin əlləri ürəyinin başıdır. Əlləri ürəyinin üstündə can vermişdir. Amma yayın dərdi var, hazırlı var. Yaxşı, alınar da Həzrəti Zeynəbə təvəssüldür. Hanım Zeynəbin adı qalarsa, hamı məzlisən nəzərdir. Hamı onu çox istəyir. İmam Hüseyin ağlına xüsusi məhəbbədir. Bir gəlin köçmüşdü İmam Hüseyini, kəniz danışır ki, gördüm ağlayır. Gördüm ağlayır, bir gün xanım niyə ağlayırsınız?
İki gün geçmişti. Bu senin için rehberler. Girdim bu saat geldim sahibine. Kaçtım evden gelip mamsenin sahibine. Yolda gördüm mamsen geldi. Dedim hava para gelir üstü. İzleyin evi görmeye gidiyor. Olsuz kadar görürüm. Mamsen'i sevdim. Mam oğlu çok istiyor. Ama bana bir sus ne yapmadı. Ben onun için onun adını seçmişim. Allah'ın bütün sevdiği benlere kendisine mezar ediyor. Bir gördüler el ürenliği başında çalmıyor. Dediler elimi salam yanına. Elini yanına salamda gördüler bir şey basıp elimi bağırma. Elimi üstüne bağırması. Bir onu açamda gördüler İmam Hüseyin havanı kalmış. Basıp dünyada, o halde dünyada. Ahır anında da İmam Hüseyin dedi. Gözü kapıda kaldı. Hüseyin'in anıyla dünyasını demişti. El Allah'ın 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 Allah'ın